Gözəl bir evin təqdimatını edirik. Qiyməti endirilib Masazırda Yeni Bakı yaşayış kompleksinin arxa tərəfindədir. Bu istiqamətdən Vaz dairəsinə Bakı-Sumqayıt yoluna da çıxış etmək olduqca rahatdır. Kompleks daxilində bütün növ yaşayış obyektləri, rus bölməli, Azərbaycan bölməli məktəb, yaşayış obyektləri, əyləncə mərkəzləri, parklar, idman kompleksi və sair hər biri mövcuddur. Ev yerdən 12-13 daş kürsü üzərində inşa olunub. 3 sotda 4 otaqlı evdir. Paket kupçalı dövlət ipotekasına yararlı evdir. Qazın suyun işığın fasiləsi olduğu bir ərazidir. Qiymət endirilib. Əvvəlki qiymət 137 min idi, mövcud qiymət isə 134 min manatdır. Ev 60-ın 60-a təməl üzərində inşa olunub. Dörd tərəfdən cüt kubiklə və mərtəbə yekunda da beton kəmər atılıb. Tikintisinə dair, yəni heç bir sual yoxdur. Ən keyfiyyətli formada inşa olunub. 38-40 santimetrdən bir də atmalar atılıb. Bir kubikdən bir, bir daşdan bir. Həyətyan sahədə həmişəyaşıl zona əkilib, yerləşdi, düzəldilib, evin soluna və arxasından keçmək mümkündür. Bu da evin dəhlizidir. İşıqları qoşmuram, ehtiyacı da yoxdur. Bütün otaqlar dəhlizdən paylanır. Bura evin mətbəx sahəsi. Bu işıqlar elə hesablanıb ki, mebel yığılandan sonra birbaşa, yəni iş görəcəyiniz zonaya düşəcək o işıqlar. Bura yataq otaqlarından biri, evin tikili sahəsi 120 kvadrat metrdir. Bura növbəti yataq otağı, 3 yataq otağı, qonaq otağı və mətbəx və sanuzeldən ibarətdir. Bura sanuzeldir. Bura ümumilikdə üçüncü yataq otağı və son olaraq da evin qonaq otağı. Nömrəm 077 744 36 33. Masazır Yeni Bakı yaşayış kompleksinin yanı, satışda hər büdcəyə uyğun evlərimiz var. Bu evlərdən çox idi. Təkcə sonuncu variant budur. Yəni sonuncu bir ev məhz budur. İstifadə etməyə də yararlanın. Sağ olun hələlik.